Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Mən Festadilis mərkəzinin riyaziyyat müəllimi Ağabəyli Səməd din. Bu gün sizlərlə bərabər həftə sonu sizlər üçün keçirdiyimiz ödənişsiz mix sınağının izahını veririk. Xatırladım ki, sınaqlarımız miqlar üçün ayrı sertifikasiya imtahanı hazırlayanlar üçün ayrı şəkildə tədris olunur, təşkil olunur. Hər birinin izahı ayrı-ayrılıqda sizə təqdim olunur. Bu suallardan, izahlardan ödənişsiz şəkildə yararlanmaq istəyirsinizsə, çünki həftədə bir dəfə hər kəs üçün ödənişsiz şəkildə həftə sonu sınaqlarımız olur və izahları bu şəkildə sizə təqdim olunur. 055 527 2599 WhatsApp nömrəmizə yazaraq bizim ödənişsiz WhatsApp Telegram kanallarımıza qoşula bilərsiniz. Əgər Telegramda birbaşa bizə axtarıb tapmaq istəyirsinizsə, face riyaziyyat a.isametdən yazaraq Telegram kanalımıza da qoşula bilərsiniz. Həmçinin Instagramdan da bu sualları işləyib gündəlik qaydalarla tanış olmaq istəyirsinizsə, miq altdan xətt face Instagram hesabınıza keçid eləyərək Siz də suallarımızdan yararlana bilərsiniz. Həmçinin bizim rescua birliklərimizi, yüksək nəticə toplamış e, müdəllimlərimizlə orada da o siahla tanış ola bilərsiniz və bizi seçərək siz də uğur əldə edə bilərsiniz. Başladıq sualımıza. Xatırladıram, buna hər sualın sonunda deyəcəm ki, biləsiniz, bu sınaq sırf miqlar üçün nəzərdə tutulub, yəni çətinlik dərəcəsi onlara uyğun hazırlanıb. Sertifikatiyalar üçün isə Telegram kanalımıza keçid eləyirsiniz. Orda üzərində yazılır. Bu miq sınağıdır yoxsa sertifikasiya sınağıdır? Tapa bilməsənsiz nömrəmizə yazırsınız, sizə kömək edəyillər. 0-dan açılacaq onlayn və əyani e qruplarımıza qoşulmaq üçün də, həmin nömrə ilə, həmçinin Fesin riyaziyyat kitabını əldə etmək istəyirsinizsə, yenə bu nömrə ilə əlaqə saxlayırsınız və kitabı əldə etmiş olursunuz. Başladıq birinci sualımıza. Elşad 5 qramı 8 qəpi olan qarpız alır. Biz miq hazırlayırıqsa ibtidai üzrə tənasıbi bilməliyik, çünki bizim lazımız olacaq tez yazıram ki, tənasüb nədir? Birinci bildiyimizsə. Elşad 5 qramın neçə qəpiyənı alıb, 8 qəpiyənı alıb və aldığı qarpuza cəmi 44 manat 20 qəpiy pul verib. Bunu da tez qəpiyə çevirirəm. 4420 qəpiy pulu çıxıb, əla. Evə gəlib qarpızı çəkəndə kütləsini görür ki, 3 manat 25 qramdır. 3 kq 25 qramdır. İndi bax burada belə bir sual ortaya çıxır ki, Bu qarpızın 5 qramı 8 qəpi idirsə, görəsən 3 kq 25 qramı neçə qəpi olmalıdır? 1-ci sualımız budur. Bu sualı həll etmək üçün bu suala aid, yəni bu hesablamaya çoxlu suallar biz sürət məsələlərində sizlərlə keçmişik, təbii ki, dərslərə baxmısınızsa. 5 qram öz yerində qalır. 3 kq 25 qramı da kq-a çevirirəm. Olur 3025 qram. Və buları çarpaz formada bir-birinə vuraraq hesablamaya başlayıram. Çarpaz formula nədir? Yəni 5 * x = 3025 * neçə? 8. x də bərabərdir 3025-i vuracağı nəyə? 8-ə, alınan cavabı böləcək 5-ə. Bunu da vuruq bölsəz ardıcıllığı dedikdə üstə kalkulyator imtahanında olduğuna görə Miq və sertifikasiya imtahanından söhbət gedir. Bölə biləcəksiz 3025-i 8-ə vuruq 5-ə böləndə 4840 eləyir. Aha. İndi fikir verin. 4840 qəpi pulumuz çıxmalı idi. 4840 qəpi. Yəni bu da 48 manat 40 qəpi eləyir də, 48 manat 40 qəpi. Elşad amma satıcıya nə qədə verib? 44 manat 20 qəpi verib. Deməli buna endirim olunub da? Baha mal ucuz satılıb. Nə qədə ucuz satılıb, bunu soruşur bizdən. Baxın, normalda 44 manat 20 qəpiyə verib, amma malın qiyməti 48 manat 40 qəpi idi. Mən də 48 manat 40 qəpi-dən çıxıram 44 manat 20 qəpi. Görək nə qədə endirim olunub. 40-dan 20 çıxıram 20 qəpi, 48-dən 44-ü çıxıram, nəyidir? 4 manat eləmiş oldu. Deməli, satıcı Elşada nə qədə endirim eləyib? 4 manat 20 qəpi, cavabımız 4 manat 20 qəpi, C variantına bərabərdir. Doğru cavab oldu C çexsdik növbətli sualımıza. 2-ci sualımız həndəsə ilə bağlı sualdır, həm də çevirməmiz var. Həm həndəsə, həm də çevirmə, 2 mövzu bir yerdə. 1 metr uzunluğundakı məftili əyərək kvadrat düzəltdilər. Siz bilməlisiniz ki, 1 metrimiz neçə santimetrdir? 100 santimetrdir. Və 100 santimetrlik məftili əyərək belə bir kvadrat düzəldə bilərsə, bilirsiniz ki, kvadratın bütün tərəfləri bir-birinə nədir? Bərabərdir. 100 santimetrlik kvadratın 4 dənə tərəfi var. Yəni perimetri 100 olur da avtomatik. Çünki bilirik ki, məftli, bax uzun məftli əyib bunu kvadratə çevirmişəmsə, məftlinin uzunluğu kvadratımızın nəyə olur? Perimetri olur. 100-ü 4 yerə bölüm görüm. Bunun tərəfi neçə santimetrdir? Təbii ki, 25 santimetrdir. Deməli, bu da 25 santimetrdir, bu da, bu da bütün tərəflər oldu 25 santimetr. <coughs> İndi mən 25-i 25-ə vurub kvadratın sahəsini tapacam. 25-i 25-ə vuran da eləyir 625 santimetrin kvadratı. Variantlarda varmı? Bəli var. A variantı 625 santimetrin kvadratı bizim cavabımızdır. Çünki biz metri 4 yerə böldük. Hərəsi oldu nə qədər? 25 santimetr və vurub sahəni tapmış olduq. 3-cü sual. Belə bir tənlik verir bizə və bu tənliyin kökünə uyğun olan variantı soruşulur. Əgər 2022-ci ilin imtahan suallarından yadınızdadırsa, işləmisinizsə, Miq üzrə bu tipli inteqrasiya sualları qarşınıza çıxa bilər. Və bugünkü sınağımız, yəni bu sınağımız sırf Miqlər üçün nəzərdə tutulub. Yəni sertifikatlaşdır işləyibsə əla. Deməli siz imtahanı partladdınız. Yox, əgər çətinlikiniz varsa narahat olmayın. Yəni mövzu olaraq eyni mövzulardır. Yəni ən azı bu tənliyi həll edə bilərik və yəni bəzi suallar var ki, çətin gələ bilər, normaldır. Amma nə qədər çox suala baxsanız, o qədər faydalıdır. İnsan biraz çətinini görməlidir ki, rahata nəyinəsin daha sürətli işləyə bilsin. Yəni bu bizim üçün faydalıdır. 3-cü sual baxaq 3-cü sualımıza. Yazıram 1200 bölünsün 15 üstəgəlinsin 2500 bölünsün 9 üstəgəl 1476 böl 36 bağla mötərizə çıx x bağla bağla bərabər 30. Tənliklər mövzusunda əgər çətinliyiniz varsa, sizə xoş bir xəbərim var. Nə dol xəbər? Girirsiniz YouTube-a, yazırsınız tənliklər Ağabeylik Saməd din. YouTube-un axtarış hissəsindən. Və o zaman bu mövzunu mükəmməl şəkildə öyrənəcəksiniz o canlı dərsimizə baxandan sonra. 12200-ü nəyə bölsək 30 eləyər? Bu sualın cavabı tapa bilirsiz. 1200-ü mən 40-a bölsəm 30 eləyər də. Deməli, bizim bu altından xətt çəkdiyimiz hissə nəyə bərabərdir? 40-a bərabərdir. Bunu sildik. Bir mötərizəni sağdan, bir mötərizəni soldan silirik. Və sual verir ki, 15-in üzərinə nə gəliblər ki, 40 eləyib? 15-in üstə neçə gələndə 40 eləyir? Buna görə 40-dan 15-ə çıxırsınız, nəçi alınır? 25 alınır. Deməli bu mötərizəmiz 2500 bölünsün 9 + 1476 böl 36 bağla mötərizə çıx x bərabər nəymiş? 25 imiş. Düzdürmü? Deməli 15-in üstə nə gəliblər 40 eləyib. İndi misalımız bu formaya gəlib çatdı. Baxın, bu hissədə, bu hissədə x yoxdur. Yəni mənim hesablaya biləcəyim bir hissə vardı orada. Hansı hissədə o hissə? 1476-nı mən 1476-nı mən bölə bilərəm 36-ya. Bölərəm, 41 alaram. Aldım 41. 9-un üstə də 41i gələrəm. 9-un üstə də 41 gələndə nəcə eləyəcəyik? Bura olacaq 50-yə bərabər. Misal belə oldu. 2500 böl 50 -x = 25. 2550-yə bölməlisən də əvvəlcə bölmə olur axı. 2550-yə böləndə 50 -x = 25. x də olur nəyə bərabər? 25-ə bərabər. Əla. İmtahanda bu qədər vaxt aparan sual düşərmi? Bəli, düşər. Hətta düşüb. Yəni bunun vaxt aparmaması üçün nə edəməliyəm? Mən sualı öyrəndəndən sonra sürətimi artırmalıyam. Test-test işləməliyəm. Vaxt qoyub işləməliyəm. Sürət məsələsini artırmaq üçün üzərində daha çox işləmək lazımdır. X-ı tapdıq 25. Görək A variantı nə deyir? 5-in 5 mislindən 5 vahid çoxdur. İndi hansı cümlə 25-i göstərəcəksə o bizim variantımızdır. Deyir 5-in 5 mislindən 25 vahid çoxdur. Səhvdir. Bu 30 eləyir, amma bizə 25-i almaq lazımdır. Doğru deyil. B variantına baxaq. 100 təpə bucağı 100 dərəcə olan, təpə bucağı 100 dərəcə olan Bərabəryanlı üçbucağın oturacağa bitişi bucaqlarından birinə bərabərdir. Bilirik ki, üçbucağın daxili bucaqların cəmi 180-dır. Bundan 100-ü çıxıram, yerdə nə qalır? 80 qalır. Və qayda öyrənmişsiz ki, inşallah o qaydanı artıq öyrənmisiniz, çünki keçmişik həmin qaydanı sizlərlə. Oturacağa bitişi bucaqlar bir-birinə bərabərdir. Bərabəryanlı üçbucaqda oturacağa bitişi bucaqlar bir-birinə bərabərdir. 80-i 2 bərabər bucağa böləndə 40 və nə alınır? 40 alınır. Təpə bucağı 100 dərəcə olan bərabər yanlı üçbucağın otucaq bitiş bucağlarından birinə bərabərdir. Səhvdir. O 40 elidir, amma biz nə axtarırıq? 25 axtarırıq. Ona görə C və B variantı getdi. C variantına baxırıq. Ədədi 26-ya böldükdə alınna biləcək qalıqların cəminə bərabərdir. Səhvdir. Sayına bərabər deseydi düz olardı. Ədədi 26-ya böləndə alınna biləcək qalıqların sayı bəli 25 dənədir, amma sayın soruşmadı, cəminin yazdı deyə səhv oldu. C variantı səhvdir. Üçbucağın daxili bucaqlarının cəmindən 6 dəfə kiçikdir. Daxili bucaqların cəmi 180, 6 dəfə kiçik ədədi isə 30, səhvdir. Biz isə 25 axtarırıq. Sahəsi 2500 e, kvadrat santimetrın kvadratın sahəsi 2500 isə tərəfi nəçə olur? 50, 50, 50 və 50 olur. Daxilə çəkilmiş çevrənin radiusuna bərabər. Doğrudur. Daxilindəki radius neçədir? 25-dir. E variantı bizim doğrudur. Cavabımızdır. Buna inteqrasiya sualı deyirik. İntegrasiya sualları ilə bağlı YouTube kanalımızda izahlar verilib. Yaza bilərsiniz inteqrasiya Ağabeyli İsaməddin. Hətta biz mövzular arası inteqrasiyada aid suallar işləmişik. Azərbaycan dilinə riyaziyyat arasında, riyaziyyatla riyaziyyat arasında, səhfəmizə kurikulumla riyaziyyat arasında olan da əlaqəsi vardır. Kurikulum və riyaziyyat ikisi bir yerdə olmalı idi. İndi keçdik 4-ə. İndi hansı tipdə qarşımıza çıxar? Ən azı fən daxili inteqrasiya çıxıb imtahanda qarşımıza. Bir neçə mövzunu bir sualın içərisinə veriblər bizə. İndi fənlər arasında ola bilərmi? Ola bilər. Keçdik 4-ə. A məntəqəsindən avtobus və A-dan 12 kilometr irəlidə olan B məntəqəsindən avtobusla eyni vaxtda və eyni istiqamətdə saatda 8 kilometr sürətlə velosipedçi çıxdı. Avtobus 45 dəqiqə sonra velosipedçiyə çatarsa, avtobusun sürətini tapın. Gəlin tapaq. A məntəqəsi, B məntəqəsi. Və bu məntəqələr arasındakı məsafə neçə kilometrdir? 12 kilometrdir. Deyir ki, A məntəqəsindən avtobus yola düşür. Yazdı bura avtobus. Bu yola düşdü. Onunla eyni zamanda, eyni vaxtda və eyni istiqamətdə saatda 8 kilometr sürətlə velosipedçi yola düşdü. Velosipedçi də sürəti verilib 8 kilometr. Avtobus 45 dəqiqə sonra velosipedçiyə çatdı. Burada mənə maraqlı məqam oldu ki, bu 45 dəqiqə ərzində gəlib buna çatacaq da, düzdürmü? Bəs yaxşı, 45 dəqiqə ərzində velosipedçi nə qədər yol gedər? Və birinci sual budur. Bu suala cavab tapmaq üçün yazaram ki, velosipedçi 1 saatda əgər 8 kilometr gedirsə, bəs görəsən 45 dəqiqə ərzində nə qədər yol gedər? Əvvəlcə bax bunu araşdıraram ki, velosipedçi görək Avtobusdan nə qədər uzaq olacaq? Və bunu tapmaq lazımdır. 1 saatı 45, 1 saatımızı 60 dəqiqədir yazdım. 60 dəqiqəyə 45 gedirsə, 60 dəqiqəyə 8 gedirsə, 45 dəqiqəyə x gedər. Çarpaz vuracam 60x = 45 * 8. x də bərabər 45-i 8-ə vuracam, alınan cavabı 60-a böləcəm. Necə elədi? 6 kilometr elədi. Aha, indi mənə aydın oldu ki, bu 6-nı tapdıq. Buranı təmizləyək. Mənə aydın oldu ki, bu arada 12 kilometr məsafə var idi, düzdürmü? Üstə gəldə, Velosebətçi bu 45 dəqiqə ərzində 6 kilometr də yol gedəcək və avtobus gəlib ona çatmış olacaq. İndi siz başa düşməlisiniz ki, avtobusun cəmi getdiyi yol neçə kilometrdir? 18 kilometrdir. Bəs 18 kilometri neçə dəqiqəyə gedib? Təbii ki 45 dəqiqəyə gedib. Çünki avtobus 45 dəqiqədən sonra gəlib velosebətçiyə çatdı axı. Fikir verin, bu uzun xətt avtobusu göstərir. Bu isə Velsevecin yolunu göstərir. Velseveci bu nöqtədən çıxıb axır. Aradakı 12-ni gedib avtobus. Süstə gəl Velsevecin getdiyi qədər altını da gedib ona çatıb da. Deməli, avtobus 45 dəqiqəyə 18 kilometr gedirsə, bəs bunun sürəti nə qədərdir? 60 dəqiqəyə nə qədər gedər? Yadınızda saxlayın, sürət soruşularsa, 60 dəqiqədə, yəni 1 saatda gedilən yol soruşulur deməkdir. Bunu da çarpaz bir-birinə vurub tapacam. X bərabərdir 60-ı 18-ə vuracaqsınız, alınan cavabı 45-ə böləcəksiz. Eləyəcək 24 km/saat. Bəli, B variantı düşünənlər, yazanlar doğru cavabı yazıblar. Baxın. Sürət məsələsini yaza bilməyəndə məyus olmuruq. Bu biraz qayda, biraz təsəvvür, biraz diqqət tələb edir. Bu zamanla dəyişir. Yəni bunu düz yaza müdaddilərimiz var, əlbəttə ki, bilirəm bunu. Amma yaza bilməyənlər də var. O yaza bilməyənlər düşünməsin ki, nə oldu? Frankenstein məndən eyni vaxtda hazırlaşır. O bilir, mən bilmirəm. Bunun səbəbi odur ki, həmin adamın bazası var. O daha çox görür bu sualdan, daha çox işləyib, daha yaxşı təsəvvür formalaşdırabilir və qaydalara daha çox mənim kimi. İndi bir diqqətlə baxın görüm. Hər kəs burada sürəti 8 olan velosipedçinin 45 dəqiqədə getdiyi yolu tapa bilər. Çünki bunu keçmişik. Kimsə deyirsə ki, mən bilmirəm, deməli dərsə baxmıb. Açın baxsın, sürət məsələləri 1 YouTube kanalımızda da var. Persibətçi 6 kilometr gedəndən sonra avtobus ona gəlib çatırsa, neçə kilometr avtobus gedir? 12 burada gedir, 6 burada gedir. Cəmi nə qədə getdi? 18 getdi. 45 dəqiqəyə 18 gedirsə, bəs 60 dəqiqəyə nə qədə gedir? X gedir. X çarpaz vururuq, x'ımız olur 24. Növbəti sualımıza baxırıq. <coughs> 2022-ci ilin miq qəbula düşmüş sual tiplərinə uyğun sualdır. Yazılıb 6a 2B ədədi 9-a tam bölünür. Bu ədədi 4-ə böldükdə qalıqda 3, 5-ə böldükdə qalıqda 2-dirsə, B-nin qiymətini tapın. Bunu biz ilk dərsimizdə keçmişik ki, ədədlərin bölünmə qaydası. Birə hansı ədədlər bölünür? 2-yə, 1-ə deyəndə hər hansı ədədlər birə bölünür. 2-yə, 3-ə, 5-ə, 9-a, 10-a, 4-ə, 8-ə bu ədədlərin qaydasını keçmişik. 5-ə bölmə əlaməti. Sonu ya 0 ya da 5 olmalıdır. Sonu 0 və 5 olsa 5-ə bölünəcək. Amma qalıqda 2 qalırsa, bunların üzərinə 2 gəlirəm. Sonu ya 2 olmalıdı, ya da nə olmalıdı 7 olmalıdı. Deməli b-nin qiyməti ya 2 ya da 7-dir, başqa versiya yoxdur. 4-ə bölmə əlamətidir bəs. 4-ə bölmə əlaməti odur ki, 4-ə bölmə odur ki, son 2 rəqəm Birlişdə 4-ə bölünsə. Məsələn, sonu 2 rəqəmi 24-dürsə 4-ə bölünür. 20-dsə 4-ə bölünür. 28-dsə, 16-dsə, yəni son 2 rəqəminin əmələ gətirdiyi ədəd 4-ə bölünürsə, bu ədəd 4-ə qalıqsız bölünür. İndi B-nin yerində 22 olsa, yəni B-nin yerində 2 olsa, bunun son 2 rəqəm nə olur? 22 olmuş orda, düzdür? 22-ni 4-ə böləndə qalıqda heç vaxt 3 eləməz. Qalıqda nə şey edir? 2 edir. Deməli B-nin yerində 2 olmaq bu şərti pozar. 4-ə bölmə şərtini pozar. Bəs B-nin yerində 7 olsa olar mı? Bəli olar. 27-ni 4-ə böləndə, çünki B-nin yerinə 7 yazsam, son iki rəqəm 27 olur. 4-ə böləndə qalığımız 3 qalacaq. 6 qalığı 3. Yəni bu şərti doğruludacaq. Deməli B-imizin qiyməti nə olmalıdır? 716. 62 və 7. Bəs A neçədir? A-nın qiyməti isə 9-a tam bölünməyə görə biz gəlin a-nı da tapaq. Düzdür, b-ni soruşur bizdən, cavab 7-dir. Bunu tapdıq. Amma a-nı da təsdiqləmək lazımdır. Görə düz tapmışıq mı? 2 7 neçə edir? 9 edir. 9-un üstə 6 gəldim. Baxın, 6 üstə gəl a üstə gəl 2 üstə gəl 7 bərabərdir. 6-nın 2-ci cəmi 8. 800 + 7 15. 15-i üstə məndə gəlim ki, 9-a bölünən bir şey olsun. Təbii ki, 4 gəlməliyam. a-nın yerində nə olacaq? 4 olmuş olacaq. Amma bizdən B-ni soruşur, yəni sual daha bizə rahat gəldi. Niyə? Çünki A-nı soruşmadı. Amma ola bilər ki, A-nı da soruşsun. B-nin yerinə ancaq 7 ola bilər. 9-a tam bölünəcək, çünki buna 4 qoyacağam. 4-ə böldükdə qalıqda 3 alınacaq. Sonu 27-dir, şərt ödəyir. 5-ə böldükdə qalıqda 2 eləyəcək. E variantı yazanlar doğru düşünüblər. Növbəti sualımıza baxırıq. 6-cı sualımız Hesablama ilə bağlı, ədəd məsələlərinə bağlı sualımızdır. Bir daha xatırladıram, əgər bu sınaqlardan, suallardan ödənişsiz şəkildə yararlanmaq istəyirsinizsə, yəni Telegram kanalımızda artıq imtihana qədər həftənin 5 günü Azərbaycan dili və riyaziyyatdan sınaqlar olacaq. Yəni Telegram sınaqları. Bu sınaqlara mütləq qoşulun. Telegram kanalımız Face riyaziyyat riyaziyyat və mötərizədə də a.isamətdən yazacaqsınız və bizim Telegram kanalımızı tapmış olacaqsınız. Kimlər tapa bilməsə 055 527 25 99 nömrəsinə yazsın və oradan biz sizə linkləri göndərək. Telegram yükləyin. Yəni bu sadə təhsilə bağlı olduğuna görə yüklüyüb qoşulsa sizə daha faydalıdır. Birinci bağdan 40 səbət üzüm, ikinci bağdan isə bundan 20 səbət artıq üzüm yığdılar. Birinci bağdan 40 səbət, ikinci bağdan isə 60 səbət. Bundan 20 artıq İki bağdan cəmi 1200 kq üzüm yığılıb. 40 ilə 60-ın cəmi nəyidir? 100 səbət elədi. 1200 kq-ı da 100 dənə səbətə doldursaq, nəy niyəcək? 12 kq eləmiş olacaq. Yəni hər səbətdə 12 kq məhsul var. Bizdə də ikinci bağdan neçə kq üzüm yığılıb? 60 səbət var. 12 kq-da hələsinin içərisində var. 60-ı 12-yə vuram görüm, görüm neçə kq üzüm yığılıb? 720 kq üzüm yığılıb. Yəni C variantı bizim doğru cavabımızdır. Yenə siz diqqətli olun. Yəni bir nəsə dərsdən sonra bu videolar çəkildiyinə görə, bu canlı dərslərə çıxdığımıza görə, ona görə bəzən olur ki, gözümüzdən nəsə qaçaqır, hesablamada səhvlər eləmiş ola bilərik. Siz o hissələrə diqqətlə baxın, gedişatı biləndən sonra hesablamanı özünüz də eləyə biləcəksiz. Torbada 12 qırmızı, 8 sarı, 7 yaşıl top var. Yazdım 12 qırmızı, 8 sarı, 7 yaşıl top var. Torbaya baxmadan ən azı neçə top çıxarmaq lazımdır ki, əlimizdə hökmən hər rəng topdan ən az 1 top olmuş olsun. Ehtimal məsələləri 3 yazırsınız. Bax kimin bu suallarda problemi var? Ehtimal məsələləri 3 ağabəli Səmədinin yazır və bu sualı 100% əminliklə deyirəm ki, göz yumla həll eləyəcək o videoya baxandan sonra. Yox, əgər videoya baxmır, burada öyrənmək istəyirsə, yedirəm. Ya əzbərə qayıda bilməmisiniz ya da məntiq işlətməlisiniz. İkisindən biri olmalıdı, yəni yazmaq üçün bir nəsə eləməlisiniz. Birinci məntiqimizi işlədəyik. Mənə deyir ki, elə elə ki, hər rəng topdan ən azı bir top olmuş olsun hər rəngdən. İndi mən hər rəngdən bir top olsun deyirəmsə, tutar ki, biri deyək ki, indi mə cavabları da göstəriyim variantlarda. Biri deyir ki, ay müəllim, 4 olsun cavab məsələn. Mən də deyirəm ki, bəlkə bu adamın bəxti gətirmir. 4-ü də yaşıl çıxır. Bir uğursuzluğu olur. Ola bilər də belə bir hal. Hər rəngdən olmayacaq ki, eyni rəngdən 4 top olmuş olacaq. Mən isə qırmızıdan da, sarıdan da, yaşılıqdan da, hərəsindən nə olsun, bir dənə rəng əlimdə olmuş olsun, hökmən. Gəlin özümüzü ən bəxtsiz insan kimi aparaq. Tutaq ki, əlimiz salıram torbaya. Tərsdikdən dalbadal 12 dənə qırmızı çıxır. Başa düşürsüz, hərəsindən biri çıxsaydı da işim bitmiş olardı, amma bəxtim gətirmiş. 12 dənə qırmızı çıxır deyirəm yaxşı cəhənnəm bu dəfə bir sarı bir yaşıl çıxarım hələsindən biri olmuş olacaqdı yəni birdən çox olmağı problem yoxdur ən azı biri olacaq bu dəfədə bəxtim yetirmir 8 dənə sarı çıxarım fikir verin 20 dənə top çıxarmışam hələ də şərtə ödəyə bilmirəm şərt deyir ki hər rəngdən olsun mən isə 12 qırmızı 8 sarı çıxarmışam 20 topun içərisində eyni rəngdən belə deyə hər rəngdən yoxdur qırmızı və sarı var indi torbada nə qaldı Ancaq yaşıl qaldı da. İndi gözümü yumuram, əlimi salara, mürəyyəm istəyənə çıxararam. Bir dənə də yaşıl çıxar. Çünki başqa top qalmır baxır. 20 dənə qırmızı ilə sarı bir yerdə. Üstə gəl bir dənə də yaşıl. Mən indi istənilən adama 100% deyirəm ki, mənim müəllimdə mütləq qırmızı da var, sarı da var, yaşıl da var. Bunu izah etdikdən sonra qayıdı bir müdafiəmdir ki, müəllim bəlkə elə, nə bilim, 10 dənə çıxaraq, o zaman düz gəlir. O bəlkədir, başa düşürsüz, 100% deyil. Bu 21 isə 100%dir. 21 top çıxaran bir adam milyon faiz ola bilməz ki, əlində hər rəngdən olmasın. Bax belə bir şey mümkün deyil. 21 topun hamısı qırmızılar çıxmış olsa belə, hamısı sarılar çıxmış olsa belə, biri mütləq yaşıl olacaq və hər rəngdən bir dənə topunuz olmuş olacaq. 21-dən yuxarı cavabdirsə səhvdirsiz. Çünki biz ən az axtarırıq da. Mən 21 demişəm, siz 26, 27 deyirsizsə səhvdirsiz də təbii ki. Çünki biz böyüyün yox, balacanı axtarırıq. 21 düzdürsə təbii 26-da düzdür, 27-də düzdür, 25-də düzdür. Amma bizə ən balazəsi lazımdır axı. Ona görə E variantı 21 bizim cavabımızdır. Bunun məntiqin ham başa düşməyə bilər. Bunu normal qarşılayıram. Məntiqə başa düşməyənlər isə əzbərləməli. Nəyə əzbərləyim ay müəllim? Hər rəngdən sözün gördüsə, bütün ədədləri topluyursuz, üzərinə şərtdə verilən o bir ədədini gəlirsiz. Şərtdə 2 top versəydi 2 gələrdim. 3 top versəydi 3 gələrdim. Əzbər qaydasında da hər rəng olduysa 12-nə 8-i topluyuram, üzərinə nə gəlir? 1 gəlir. Əzbər qaydası üç cürdür. Burada hər rəngi soruşa bilər, eyni rəngi də soruşa bilər, nə bilim qırmızı rəngi də soruşa bilər. Bunları öyrənmək istəyisinizsə, dərs zəxnə baxmalısınız. Yəni testin üzərində dərs öyrəndisə, batdı. O iş getdi. Bizim bazamızda olmayacaq. Biz yaxşı nəticə göstərə bilməyəcəyik. Ancaq əziyyətə çəkib dərs zəxnə vaxt-vaxtına baxanlar bu sualları mükəmməl şəkildə yaza bilərlər. Keçəy növbəti sualımıza. Baxırıq 8-ci sualımıza. 2022-nin qəbul suallarından təşkil olunmuş sınağımızdır və onlara uyğun olan suallar da qarşınıza çıxarılır. Kəsr məsələləri bunu biz ödənişli dərslərdə, canlı dərsdə də bir-bir işləmişik. Təbii ki, kimlərlə kəsr məsələlərinin canlı dərsi olubsa, həmin qruplara aidddir. Kəsr məsələləri 2 belə gəlməli canlı dərsimizdədir. Daxil olub baxa bilərsiniz. Ödənişli dərslərdə bunu izah etmişik. Buğda üüdüldükdə çəkisinin 8/3 hissəsini itirir. 25 qıran undan, 25 kq undan, 26 kq çörək bişirlərsə, 6 sentner buğdadan neçə kq çörək bişirlər? İnanın, o qədər sadə sualdı ki, sadəcə diqqət etə bilər. Siz buğdanı alıb birbaşa çörək bişirmirsinizsiz ki. Bunun bir hissəsi üyüdülür, tullantıya gedir. Bir hissəsi isə nə olur? Un olur. İndi məntiqə baxın da, əgər buğdanın 8/3 hissəsi atılırsa, yəni itirilirsə, Yerdə qalır nə qədər hissəsi? 8/5 hissəsi. Yəni mən buğdadan 8/5 hissə nə alıram? Un alıram. Bu qədər sadə. Buğdanın 8/5 hissəsi nə olur? Un olur. İndi əlimdə nə qədər buğda var? 6 sentner, yəni 600 kq buğda var. 600 kq-ın 8/5-indən un hazırlayacam. Biz də deyirsiz, cəhməllim, mən 8də 3-ü tapıb çıxmışam, o da düzdür də. Eyni şeydir. Yəni burada bir məntiqi başa düşürük ki, 8də 3-ü lazım deyil, 8də 5-i lazımdır. Mən də ya lazım olmayanı silərəm, ya da lazım olanı hesablayaram. 8də 3-ü atdım, 8də 5-i qaldı. 600 kq-ın 8də 5-ini tapsaq 375 kq. Nəniyəcək un eləyəcək? İndi tənasıbını qururanda, bəs tənasıbi aylarda niyə öyrədirlər isə, bu gün nə öyrədirlər də? Yazıram ki, 25 kq undan və bu unun yeri, bu da çörəyin yeri. Yerini düz yazmaq lazımdır. 25 kq undan 26 kq çörək bişirilirsə, bəs bizim bu əlimizdəki 375 kq undan nə qədər çörək olar? X. Bunu da çarpaz vuracam. 25 vur * x = 375 * 26. 375'i kalkülatorumdan 375'i vuracağım. 26'ya alınan cevabı böleceğim 25'e. Eləcək 390 kilogram. Bu da oldu sizə qəbul sualı. Doğru cevabı oldu D variantı 390 kilogram. He, geldi gəldi 9-cu suala. <laughs> Bir çox müdavimin qarışdırdığı sualdır. Görək nəyi qarışdırmışsınız. Yazırıq. 1 2 3 4 5 6 7 8 və 9. Belə bir ədəd verir bizə 123 milyon 456 min 789 millimetri. Mən nəyə çevirməliyəm? Variantlardakı bir cavaba çevirməliyəm. Mən də bilirəm ki, millimetrdən sonra gəlir santimetr, sonra gəlir desimetr, sonra gəlir kilometr, metr, sonra gəlir kilometr. Bunları hamımız bilirik. Arada da 10 dəfə on dəfə, 10 dəfə və 1000 dəfə nə var, fərq var. İndi baxın, millimetrdən kilometrə keçmək istəyəndə aradakı sıfırlara baxın. 1 2 3 4 5 6 dən sıfır var. Görə bilirsiz? Deməli mən verilən ədəddən 6 dənə ədədi silsəm 1 2 3 4 5 6 dədədi silsəm yerdə qalan 123 bizim kilometrimiz olacaq. Səbəb Çünki sayırsınız da millimetrlə kilometr arasında 6 dənə sıfır var. Ona görə mən sağdan 6 ədəd siləndə yerdə qalan pay kilometrin payıdır. 123 kilometr. Variantlarda 123 kilometr olmayanları silirəm. Burada 1 kilometr yazıb səhvdir. 12 kilometr yazıb səhvdir. Nə bilim 12345 kilometr yazıb səhvdir. İndi davam edirəm. 123-ü yazdıq. Buranı çıxdı oyundan. Gəldim millimetrdən mm metr arasındakı əlaqəyə. Millimetrdən mm metr arasında 1 2 3-dən 0 var. Yerdə qalan ədədin 1 2 3-dənisini silirəm. Qalır 456 metr. Variantlarda hələ ki ikisi də 456 metr gedir. 456-nı çıxartdıq oyundan. 789 nədir? Millimetrdir. Burdan desimetr payını armaq istəsəm nə edəcəm? Millimetrlə desimetr arasında 2 dənə dəd var. İki dən sıfır var. İki dən də də sildim. Olacaq 7 desimetr. Onsuz da cavablar da belə gəlir. Son məqama gəldik. 89 millimetri santimetrə, metrə, millimetrə çevirmək istəyəndə millimetrdən santimetrə arasında bir dənə sıfır var. Bir ədəd istəyirəm olur 8 santimetr, 9 millimetr. Yəni B variantımız bizim cavabımızdır. Kimsə deyirsə ki, ay müəllim, mən elə birbaşa görürəm bunu, 123ü 456-nı. Əla, nə problem var? Bizim problemimiz odur ki, çətinlik olanlara dəstək olaq. Çətinliyimiz yoxdursa, bu sual düz yazmışıqsa, heç bir problem yoxdur. Və onu da deyim ki, əgər internetiniz zəifdirsə, siz ekranı yaxşı görmürsünüzsə, bulanıq göstərirsə, yuxarıda sağ tərəfdə, bəhərdəsa yuxarıda ekranın sağ tərəfində sizdə indi ekranınızda toxunun, videonun üzərinə, canlı dərsinin üzərinə əgər canlı-canlı baxırsınızsa, 3 nöqtə var. O üç nöqtəyə basırsınız. Ekran keyfiyyəti var orada. Keyfiyyət düyməsindən daxil olub və orada keyfiyyəti artır işarəsi var həmin işarələrlə keyfiyyətə 360, 480 belə ədədlər var. Artıra bilərsiniz. 10-cu sualımız 3 il əvvəl Aylin Samirdən 19 yaş böyük idi. 3 il əvvəl yazdım 3 il əvvəl Aylin Samirdən 19 yaş böyük idi. İndi isə yazdım indi Aylinin yaşı Samirin yaşının Aylinin yaşı Samirin yaşının x-i kimə verim? Kimi nümunə göstərirsə ona x veririz. Samir'in yaşının, yəni Samir x imiş. Ailənin yaşı isə Samir'in yaşının 2 mislindən, 2x-dan 1 vahid nədir? Böyükdür. Yazdım böyük. İndi sual verirəm. Bu insanlar arasındakı yaş fərqi 19. Sizcə dəyişərmi nə vaxtsa? Təbii ki, deyirsiz ki, ay müəllim, dəyişməz. Dəyişməzsə onda ailənin bu yaşından Samir'in yaşını çıxın yaşları fərqi nəyə bərabərdir? 19-a bərabərdir. Nə olsun məni çaşdırmaq üçün 3 üç il əvvəl verib orada. Axı 3 il əvvəl, indi, sonra biz həmişə bilirik ki, bunların yaş fərqi nədir? Heç vaxt dəyişmir. 2x-dan x-i çıxdım elədir, x + 1 = 19. x də bərabər neçə? 18-ə. Samir'in yaşının rəqəmləri cəmini tapın. 18-in rəqəm cəmi 1 + 8 neçə edəcəyik? 9-a bərabər olmuş olacaq. Doğru cavabımız oldu C variantı, 9. Gəldik 11-ci sualımıza. Kater məsələlərimizdən aid olan bir sualımıza. Baxırıq. Katerin çayın axını ilə olan sürəti, axına qarşı olan sürətinin 2 mislindən 2 vahid kiçikdir. Çayın sürəti 5 km/saat olarsa, katerin göldə 4 saatda nə qədər yol gedə biləcəyini hesablayın. Axını ilə olan sürəti deyirsə, yazıram axını ilə Bir də axına qarşı axın ilə olan sürət KT-nin çayı toplamaq lazımdır. Bunu göstərir. Axına qarşı olan sürət KT-dən çayı çıxmaq lazımdır. Bunu göstərir. Çayın axını ilə olan sürəti axına qarşı olan sürətindən baxın axını ilə olan sürəti axına qarşı olan sürətindən 2 mislindən axına qarşı olan sürətinin 2 mislindən 2 vahid nədir? Kiçikdir. Və bunların nə eddim mən? Bərabərləşdirdim. Bir daha deyirəm, axına qarşı olan sürətinin, yəni bax bu sürətin 2 iki mislindən 2-yə vurdum. 2 vahid kiçikdir. Çıxdım 2-ni. Nə etdim? Bərabərləşdirdim. Bu 2-ni kimsə sol tərəfdə üstə qələ 2 yazıbsa, düz yazıb. Yəni bunu sola keçəndə görürsüz də işarə nə olur? Dəyişir, üstə yılır. Kimsə burada çıx 2 şəklində yazıbsa, o da düz yazıb. Hər iki hal doğrudur. İndi yazaq. Mütərzəni vurub açmadan əvvəl çayın axma sürətini veribmi? Verib, 5 verib. Gəlirəm V çayları silirəm, 5. V çayları silirəm, 5. Vurub açıram VK ter + 5 = 2ni VK ter 2VK ter - 2ni 5ə vurduq 10 - neçə? 2. 2VK ter 2yə vurduq - 10 - 2. İndi bərabərliyi qoyduq. 2VK terdən VK teri çıxıram. 5 üstə gəl 10 üstə gəl neçə 2 5 üstə gəl 10 15 üstünə 2 gəldik 17 bərabərdir nəyə V katerə. Deməli katerimizin öz zavoddan çıxan sürəti 17. 4 saata nə qədər yol gedir? 17-ni 4-ə vururam. Çünki göldə gedəcək yolu soruşur. Göldə adi, yəni motorun öz sürətinə özgüzün olan bir şeydir. 8 yazdığı 2 yadda 68 bizim doğru cavabımızdır. D variantı yəni tapanlar düz tapıblar. Baxırıq 12-ci sualı. Bu sual həm miqllərə, həm də sertifikasiyalara aiddir. Hər kəs bunu yaza bilər. Yəni bəzi suallarımız var ki, sırf hər kəsə aid olan bir sualdır. Mövzular eynidir. Sual tiplərinin bəziləri miqllər üçün çətinləşmiş formadadır, çünki onlarda daha çox vaxt aparla bilər. Yəni çətinləşmiş nədir? Yəni sözdə çətinləşmişdir. Nisbi olaraq deyirəm ki, sertifikasiya nisbətən çətindir. Amma sizə həqiqətən deyirəm, əgər ə öz qabanınıza məqsəd qoyub vaxtı vaxtında sualları işləsəz, testləri işləsəz, çoxlu işləyib motivasiyanla çalışsaq, inanın ki, gedib uğur əldə edəcəksiniz. Yəni hər il yüzlərlə bu qədər müdavim gedir, yaxşı nəticə də topluyur, istədiyi yerə də işə qəbul olur. Amma düşünürsünüzsə ki, yox müəllim, çətindir filan. Yəni yazanlar varsa 20 riyaziyyatda düz yazanlar varsa və ya da yaxşı nəticə göstərir. Bu sınaqdan belə 20 riyaziyyat yazan varsa, siz niyə o adamdan olmayasınız? O da sizin ixtisasdan, siz də ixtisasdan. O çalışıb, balı toplayıb, illər də əziyyət çəkib. Siz də indi əziyyət çəkməlisiniz və əziyyətinizə görə də bəhrəsini inşallah görəcəksiniz. Amma yox, hər mövzu çətindir olanda, of bu nədir, çətindir, beynim qarışdı, beynim yandı belə sözlər deyib özünüzü yormayın. O sözlərdən heç birinizə heç bir fayda yoxdur, inanın. Sadəcə özünüzü geri salırsınız. Bu gündən özünüzə bir məqsəd qoyun. Elə ki, etiraz eləmək istəyirsiniz, o zaman özünüzü sakitləşdirəcəksiniz ki, mən bunu bacaracağam. Və bu şəkildə davam edəcəksiniz. Yoxsa elə hər etiraz edəndə dediyinizcə, inanın insan daha da pis olur və öyrənib bildiyi də yaddan çıxır, həyəcandan heç nə yaza bilmir. Keçdik sualımıza. 123 saat 42 dəqiqədən Sonra saat neçə olacaq deyir. Bizə bir saat verib və 123 saat 42 dəqiqədən sonra saat neçə olacaq soruşur. Baxın. Biz bu tipli sualları həll edəndə demişdik ki, bir günümüz 24 saat olduğuna görə və 24 saatdan bir zaman təkrarlandığına görə biz verilən bu saati 24-ə bölməliyik. Dəqiqə olduğu kimi qalsın, dəqiqəyə dəymirəm. 123 saati 24-ə bölürəm. Çünki bir günümüz neçə saatdır? 24 saatdır. 24 saatdan bir vaxt təkrarlanır, zaman təkrarlanır. Ona görə 123-ü 24-ə böldüm, 5 dəfə çıxılsın 120, qalıq da nə oldu? Qalığımız oldu 3 saat. Düzdürmü? Deməli tam istədiyimiz yoxdur. Bura bizə lazımdır. Bizə qalıq lazımdır. Qalıq 3 saat, bir də burdakı 42 dəqiqədir. 3 saat 42 dəqiqə. Yəni 123 saat keçəndən sonra başa düşün ki, 5 saat bütöv 5 gün bütöv formada keçir. 5 gün bütöv formada keçir. Gün keçəndə də zaman eyni vaxta düşür. Yəni 13:23, 13:32 getsə qalıb, dəyişmir. Çünki bu 5 gün ərzində eyni saata düşüb. 13:32, 13:32, 13:32 və s. Amma 5 gündən sonra bu 3 saat sürüşmə olanda üzərinə o 3 saati və 42 dəqiqəmiz də əlavəmiz var deyə 42 dəqiqəni gəlirəm. Aha. 2 üstə 2 4, 3 üstə 4 7, 16:47. Hanovar belə cavab var 16:47? Yoxdur. Çünki biz qayda öyrənmişik axı, saatımız 16-nı göstərə bilər, amma dəqiqəmiz 60-ı keçə bilməz. Çünki 60 dəqiqə tamam olan kimi nə olur? Saata çevrilir. 16 saatımız var. Bu 74 dəqiqəni siz 60 dəqiqə üstəyil 14 dəqiqə şəklində görə bilirsizmi? Yəni 1 saat neçə dəqiqə? 14 dəqiqə. İndi 16 saatımız var. Üzərinə 1 saati gəlirəm 17 saat olur və 14 dəqiqə olur. Doğru cavabımız oldu 17 saat 14 dəqiqə. Yəni D variantı bizim doğru cavabımızdır. Növbəti sualımıza baxırıq. 13-cü sualımız Diaqramla bağlı sualımızdır. Bizə bildirilir ki, aşağıdakı dairəvi diaqramda 4 şirkətin həftəlik istehsal etdiyi pambığın miqdarı verilib. A şirkəti 200 kq pambıq istehsal etmişsə, bütün şirkətlər cəmi neçə kq pambıq istehsal edib? Aha. Bu diaqram suallarına diqqətlə baxın. 4-cü sinif kitabının sonluğunda Bu tipli suallar, yəni məktəb kitabından salındığına görə, orada olduğuna görə imtahanda da qarşınıza çıxa bilər. Deməli, 4 şirkətin həftəlik istehsalı verir. A, B, C, D şirkəti. Siz bir şeyi bilməlisiniz ki, əgər dairəvi diaqramdan söhbət gedirsə, bütöv iş, bütöv, yəni görülmüş iş, bütöv şirkətlərin e, veriləni, yəni bizə verilən hissəsi 360 dərəcəyə bərabər olur. Yəni şirkətin bütöv hissəsi. Yəni bütün şirkətlərin gördüyü pambığı istehsaldə pambığı soruşsa, mən 360 fikirləşəcəm. Bütün şirkətlərin nə bilin maşını hesablamaq lazım olsaq, diaqram veribsə, bütövü 360 düşünəcəm. Deyir ki, A şirkəti 200 kq pambıq istehsaldəyib. Gəlin baxaq. Bütövü 360 dərəcədirsə, 80 dərəcə burada, 70 dərəcə burada, 90 dərəcə burada. Mən tez 80, 70 və 90 topluyuram görüm. Bular birlikdə neçə dərəcə eləyir? 240 dərəcə eləyir. 360 dərəcənin 240 dərəcəsi bunlara aiddirsə, yerdə neçə dərəcə qalır? 120 dərəcə qalmış olur. Yəni A-ya aid olan isə 120 dərəcəni göstərir. A-nın göstərdiyi dərəcə 120 dərəcədir. Yaxşı, bunu bildik. Bəs sonra? Sonra deyir ki bizə A şirkəti 200 kq-dan pambıq istehsal edib. Deməli, 120 dərəcəni göstərən ədəd 200 kq dırsa, bəs görəsən bütün şirkətlər, yəni 360 dərəcəni göstərən ədəd neçə kq olacaq? X kq. Bir daha deyirik. A şirkəti 120 dərəcə oldu. 120 dərəcə 200 kq göstərirsə, 360 dərəcə x-i göstərəcək. Çarpaz vurğu bir-birinə 120x = 360 * 200. x də bərabərdir. 360-ı 200-ə vuruq 120-yə bölsəm, eləcə 600 kq. Qutardı getdi. Doğru cavabımız olur A variantı 600 kq-a bərabər. Baxırıq növbəti 14-cu sualımıza. Əgər dərslərimiz sizə faydalıdsa, videolarımızı, canlı dərslərimizi bəyənin. Paylaşın kanalımıza abunə olub bildirişləri açın ki, bu tipli sınaqlar, suallar paylaşanda sizə də vaxtında xəbərlər gəlsin. Və bir daha xatırladıram, imtahana qədər hər gün Telegram kanalımızda artıq sizlər üçün sınaqlar paylaşılacaq. Mövzular üzrə ümumi sınaqlar gündəlik olaraq, hə, 10-10 paylaşılacaq ki, həm sizə ağır olmasın, həm də ki, rahatlıqla işləyə biləsiniz. Telegram kanalımızda kim yoxdursa, Telegramı yükləyir və axtarış bölməsində Face Riyaziyyat yazır, Riyaziyyat və mötərzədə A. İsa müddin. Görəcəksiz orada bizim YouTube kanalımız var. 7000-dən çox insan orada kanalımıza qoşulub və siz də o kanala qoşularaq hər gün Azərbaycan dili, riyaziyyat və digər fənlərdən sınaqları, sualları işləyə bilərsiniz. Keçdik 14-cü sualımıza. Görək 14-cü sualımızın həlli yolu nədir? Aha. Bizə bildirilir ki, aşağıdakılardan neçəsi doğrudur? Bu sualı səhv yazanlar adətən şərti düz oxumur. Bir var soruşur aşağıdakılardan hansı doğrudur? Hansı doğrudur o rəqəmi götürəcəksiniz. Necəsi doğrudur sayacaqsınız ki, plan qədəri doğrudur. Deyir rəqəmlərin müxtəlif ən böyük üç rəqəmli ədəd 986-dır. Səhvdir. 987-dir. Bu səhvdir. Bizə doğru lazımdır bu getdi. Ən böyük rəqəm 9-dur. Bu doğrudur. Ən böyük rəqəmimiz 9-dur. Ən kiçik sadə rəqəm 1-dir. Bu səhvdir. İlk dərsə baxanlar bilir də bir nə sadə, nə mürəkkəbdir. Ən kiçik sadə rəqəm 2-dir. 1 isə nə sadə, nə mürəkkəbdir. Yaddınıza gəlir, bunu sizə yazdırmışdım ki, mülahizə suallarında qarşınıza çıxa bilər. Sahəsi 25 santimetr kvadrat olan kvadratın tərəfi 5 millimetrdir. Səhvdir. Sahəsi 25 olanın tərəfi 5 santimetrdir. 5i 5ə vurum 25, amma santimetrlə. Çünki bura santimetr yazılıb, bura millimetr yazılıb. Ona görə bu da səhvdir. Ədədi 4-ə böldükdə qalıqların sayı 4 olur, səhvdir. Ədədi 4-ə böldükdə qalıqların sayı 3 ola bilər, çünki 4-ə böləndə qalıq 4 ola bilmir. 1, 2, 3 ola bilər ancaq. Ona görə 5 də səhvdir. Hansı doğrudur deymir, ha, neçəsi doğrudur deyir. Bir dənəsi doğrudur. Bəli, A variantı bizim doğru cavabımızdır. 15-ci sual. 15-ci sualın dərs izahına bağlı. Probleminiz varsa, Euler Venn diaqramı gedir bunlar. Yəni dərslə məktəb kitabında Venn diaqramı gedir. Yəni alimin adına bağlı Euler Venn. E, yaza bilərsən Euler Venn diaqramı Ağabəyli Səməd din və izləyə bilərsiniz. 15-ci sual. Sinifdəki 30 şagirdin 13-ü heç bir dərnəyə getmir. Baxın, hal-hazırda canlıımıza baxanlarla videonu bəyənənlər arasındakı bir fərqi özünüz də bir baxın görün. Yəni əgər hal-hazırda baxırsınızsa, dərs sizə faydalıdsa, öyrənirsizsə, videonun aşağısında barmaqla bəyən işarəsi var. Ona bir dəfə toxunsanız kifayət edir. İkinci dəfə toxunanda geri almış olursunuz. Bir dəfə o işarəyə toxunursunuz və artıq siz də bizim videomuzu bəyənmiş olursunuz. Bu bu zaman isə daha çox insanın qarşısına çıxır video və daha çox insan bundan faydalanır. Sinifdəki 30 şagirdin 13-ü heç bir dərnəyə getmir. 30 nəfər uşağın 13-ü heç bir dərnəyə getmirsə, deməli 17-si dərnəyə gedir. Şagirdlərin 11-i idmana, 8-i musiqiyə gedir. İndi adamı deyirlər ki, xeyir ola 11-nə 8-i toplayanda 19 elə də axı. Bəs demirdiz bayaq 17 şagird gedir dərnəyə. Nə oldu indi? Niyə 19 şagird gedir? Çünki bu 19 şagirdin içərisində elə uşaq var ki, həm idmana gedir, həm də musiqiyə gedir. Eyni adamı götürüb iki qrupda saymışam, səhv eləmişəm. Ona görə nə edirəm? 19 dənəsindən dərnəyə gedən uşaqların sayını çıxıram ki, 17-ni çıxıram ki, görüm O, neçə uşaqdır ki, hər ikisinə yazılıb. Hansı uşaqdır ki, 2 dəfə adı yazılıb? Bax, 2 dənə uşaqdır ki, həm musiqiyə gedir, həm də hara gedir idmana getmiş olur. Cavab olur A variantı. Gəlin bunu Eyler Venn diaqramı çəkək də tapaq. Bilirsiniz ki, 30 uşaq var. 13-ü heç yerə getmir, neçəsi gedir? 17-si gedir. Bir dən belə Eyler -Ven Venn diaqramı çəkdik, Venn diaqramı. İdmana gedən, musiqiyə gedən deyir ki, bizə 11 uşaq idmana gedir. 8 uşaqsa musiqiyə gedir. Baxın, 11 ilə 8-in cəmi neçə edədi? 19 edədi. Amma əslində neçə uşaq getməlidir? 17 uşaq getməlidir, düzdürmü? Yəni 19 uşağın 2 dənəsi bax bu ortadadır. Başa düşürsüz? 2 uşaq ortadadır, həm idmana gedir, həm musiqiyə gedir. İndi 11 uşaq idmana getməlidirsə, bunun ikisini qeyd eləmişəmsə, bura neçə uşaq qalır? 9 uşaq qalır. Ancaq idmana gedəni soruşa bilərdilər də bizdən. İndi təkcə bu şərt üzərində öyrənməyin. Soruşsaydı ki, ancaq idmana gedən neçə uşaq var? Ancaq idmana 9 uşaq gedir. Ancaq musiqiyə gedən neçə uşaq var? 8-indən 2-sini yazmışam, neçəsi qalıb? 6-sı qalıb. Ancaq musiqiyə gedən də 6 uşaq var. Görürsüz, toplayanda həqiqətən də 9 + 2 11 + 6 17 dənə dərnəyə gedən uşaq eləyir. Amma baxsam ki, idmana neçəsi gedir? Baxın, idmana gedənlər bunlardır. 9 + 2, nəçə elədi? 11 elədi. Şərtlə də düz gəlir. Sadəcə ispatını verim ki, həm yayındı olsun. Soruşdur ki, musiqiyə neçə nəfər gedir? 2-ni -nə 6-nı topluyuram. Neçə nəfər getdi? 8 nəfər getmiş oldu. Amma həm musiqiyə, həm idmana A variantı 2 nəfər getmiş olur. Baxırıq 16-cı sualımıza, bərabərliklər mövzuna bağlı olan sualımızdır. Bu sualları necə həll edirdik? Məxrəcdən azad etmə üsulu ilə. Yadımıza gəlsə, hər birini ortaq bir məxrəcə vururduq ki, sualımızı məxrəcdən azad edə bilək. 3a + 1 < 9da 7. Çətin suallar deyil. Necə yazırdıq? 9 18 və 9-a. Ortak bir ədəd, yəni ortaq məxrəc necədir? 18-in özüdür. Buna görə bütün ifadələri biz həmin o ortaq məxrəc 18-ə vururduq ki, məxrəcdən azad edə bilək. 18-i 9-a bölsəz 2, 2-ni 2-yə vursaz 4 kiçikdir. 18-i 18-ə bölsəz 1, 1-i vursaz 3a^1-ə elə özü verəcək. Kiçikdir. 18-i 9-a böldük 2, 2-ni 7-yə 14. Aldıq misalımızı 4 kiçikdir 3a^1 kiçikdir neçə? 14. Bundan sonra isə hamımızın rahatlıqla bildiyi hissədir. Hansı hissədir? İfadəni a-nı ortada tək saxlamaq. A-nın yanındakı ifadələri tərsinə təkrarlayırıq. -1 varmı? Tərsini üstə gəl 1 varmı? Tərsi nədir? -1, -1, -1. Bütün ifadələrdən çıxmaq lazımdır. 3 üç, kiçikdir 3a. Görürsüz, 1 ilə 1 bir getdi. Məqsədim də bu idi elə. Bərabər neçə? 13. İndi vur 3-ü görürsüz? A-nı 3-ə vurublar. Tərsi nədir? /3, /3, /3. 3-ü 3-ə böldüm 1 kiçikdir a, kiçikdir 13-ü 3-ə böləndə 4 Bir də qalığım qaldı. Düzdür? 4 və qalıq qaldı. 13-ü 3-ə böləndə 4 və qalıq. İndi baxın. Bir də xətt çəkirəm. Deyirəm ki, 1 nöqtəsi, 2 nöqtəsi, 3 nöqtəsi, 4 nöqtəsi, bir də 5 nöqtəsi. A-nın qiyməti 1-dən böyükdür. Yəni 1-i götürə bilməyəcəm. Ordan keçdiyib bu tərəfə. Və 4 qalıq nöqtəsi var. 4 qalıq nöqtəsi buradadır. A-nın qiyməti 1-dən böyük, 4 qalıqdan kiçikdir. Yəni bax bu dairəyə kvadratı aldığım hissə var ha. 2 3 və 4. A-nın qiyməti 2 ola bilər, 3 ola bilər, 4 ola bilər. Bizdən də ala biləcəyi ən böyük qiymətin ikimizdir. Ən böyük qiymət 4-dür. 4-ün 2 misli nəyə bərabərdir? D variantı 8-ə bərabərdir. Yenidirəm. Əgər burada A-nın ən böyük qiymətinin 4 yox, 3 düşünürsüzsə və deyirsizsə ki, ay müəllim niyə 4 oldu? Deməli siz bərabərsizliklər dərs sahəninə baxmamısınız. Daxil olursunuz bərabərsizliklər, ağabərlik sahamətin dərs sahəninə baxırsınız. Qalıq qalanda nə yazırdıqsa orda nöqtə nöqtə izah etmişəm. Yəni bu test izahıdır. Hal-hazırda biz sınağın izahına baxırıq. Sınağın izahının üzərində biz sizə dərsi başa sala bilmərik, vaxtımız çox gedər. Onun üçün ayrıca dərs sahələrinə baxmaq lazımdır. Keçdik. 17-ci sual. Məçhul ədədin 5 mislindən. Məçhul ədədimiz olsun x, 5 misli 5x. Özünü çıxdıqda, məçhul ədədin 5 mislindən özünü çıxdıqda, yəni x-i çıxdıqda. Rəqəmləri cəmi 12 edən cüt ədəd alınır. Aha. Bu cüt ədəd 5-in 10 mislindən 2 vahid kiçik olarsa, məhsul ədəd ən kiçik 2 rəqəmli ədəddən neçə vahid böyükdür? İndi baxın, bu cüt ədəd 5-in 10 mislindən, 5-in 10 mislini nədir? 50 elədir. 2 vahid də kiçik. 50-dən 2 vahid kiçik neçə oldu? 48 oldu. Həqiqətən də şərt düz gəlir də. Rəqəmləri cəmi 12 edən cüt ədəd elədir. Bunu bu şərti verməsə də olardı. Sadəcə əlavə məlumat kimi verib. Bəzən əlavə məlumatlar da bizi çaşdırır. Mən adaptasiya oluram ki, bu ədəd neçədir? 48-dir. 5-in 10-istindən 2 vahid kiçik. Və bu bərabərdir buna. Yəni məhsul ədədinin 5-misindən özünü çıxdıqda 48 edir. Deməli 4x-ımız 48, x-ımız neçədir? 12-dir. Məhsul ədəd, yəni 12, ən kiçik iki rəqəmli ədəddən 10-dan Neçə vahid böyük? 2 vahid böyük. Ən kiçik iki rəqəmlərdən hansıdır? 10-dur. 2 vahid böyük oldu. Nəçə oldu? 112, 110, 2 vahiddə böyük olmuş oldu. 18. Xalça məsələlərinə baxmamızsa daxil olub baxırsınız. Qaydamız budur ki, o otağın ölçülərindən divar ilə məsafəni 2 dəfə çıxdıqda xalçanın ölçüləri alınır. İndi baxaq görə bizə nəyin ölçüsünü verir? Baçaştırıcı məqam budur. Uzunluğu 4 metr 22 santimetr olan otağa Bir də nə otağımız var. Bu otağın uzunluğu 4 metr 22 santimetr, yəni 422 santimetr. Eni 3 metr 35 santimetr olan xalça sərilir. Baxın, bir də nə otaqdan ölçü verir, bir də nə xalçadan çaşdırmaq üçün. Otağın eni isə, e, xalçanın eni isə 3 metr 35 santimetr, yəni 335 santimetrdir. Və divarla 20 santimetr məsafədədirsə boş qalan sahəni tap. Qayda keçmişik ki, Otağın ölçülərindən divar ilə məsafəni 2 dəfə çıxdıqda. Niyə 2 dəfə çıxıram? Bax, bir burada 20 sm boşluq var. Bir də burada 20 sm boşluq var. Bütöv 422-dən bu boşluqları çıxıram görüm bizim xalçamızın uzunluğu nə qədərdir? 422 - 20 - 20. Oldu 382 sm. Sən demə otağımızın yox, xalçamızın uzunluğu 382 sm imiş. İndi bu məqamda isə Mən divarın enini tapmaq istəyirəmsə, xalçanın enini veribdə nə qədədir? 335-dir. Xalça balacadır. 20 burdan kəsiblər, 20 burdan kəsiblər də, düzdür? Boşluqlar 20-dir. Xalça balaca olduğuna görə, balacanın üzərinə 20-ləri gəlirəm ki, otağın enini ala bilim. Yəni otaq böyük anlayışdır, xalça balaca anlayışdır. Balacadan böyüyə keçdim. Burada topluluram ki, gedib çata bilim ora. Nə qəd oldu? 375. Deməli, xalçanın eni 375. Bizdən boş qalan nəyi soruşur? Sahəni soruşur. Gəlin baxaq, boş qalan sahəmiz nədir? Eni 375, uzunluğu 422 olan otağımın sahəsini tapıram əvvəlcə. Çünki otağın sahəsindən xalçanın sahəsini çıxmalıyıq. 375-i vururam 422-yə. 158250. Sonra eni 335, uzunluğu 382 olan xalçanın nəyi hesablayıram? sahəsini hesablayırıq. 335 vurulsun 382 bərabərdir 127970. Qalır otağın ölçü otağın sahəsindən, yəni 158000 250-dən çıxaq nəyi? 127970-i. Elədir 30280 santimetrin kvadratı. Bizdən də onu soruşur. B variantı 30280 santimetrin kvadratı bizim cavabımız. 19 nədir? 19 bizim həndəsə ilə bağlı əzbərləməli olan sistemizdir. Kuboid nədir? Yazmışıq PDF var həndəsəyə aid. Bütün həndəsədə qarşınıza çıxa biləcək qaydalar o PDF-də sizin üçün izah olunub. Həndəsə PDF. O əldə eləmək istəyirsə, bu nömrəyə yazın: 055 527 2599. Sizə o həndəsə PDF-ini göndərək. Kuboid bildiyimiz parlapeptdir. Yəni bir kibrit qutusu. Kubun biraz uzadılmış forması. Bax, bu təxmini bir kuboiddir bizim kuboidimiz. Evdə bir cibrit qutusu, bir kitab, məsələn, telefon əgər tam belə qıraqları ovaldıysa, bir kuboid düşünə bilərsiz. Bunun üzlərinin sayı ilə. Kuboidun üzlərinin sayı neçədir? 1 2 3 4 5 6. 6 üzü var. Tillərinin sayı neçədə? 18 12 tili var. Bunların da nəyi istir? Cəmini istir. 6-nı 12-ni topladım 18. Bu nəzəri sualdır, əzbər bilməlisiz bunu. Yəni bunu heç çəkməyə ehtiyac yoxdur. 20 Rəqəmləri cəmi 18 olan ən böyük 4 rəqəmli ədədin. Baxın, bunun ən böyüğünü yaza bilmirsinizsə, birinci ən kiçiyini yazın, təklik, onluq, yüzlük, minlik. Ən kiçiyini yazın, sonra o rəqəmlərdən düzəldin. Rəqəmləri cəmi 18 olan ən böyük 4 rəqəmli ədəd. Ən kiçiyini yazın, sonra onun tərsində düzəndə, ən kiçiyini yazanda minliyə 1 yazacağam, razısınız? Yüzlüyə 0 yazacağam birinci versiya olaraq və Onluq və təkliyə nə yazaram? 9 və 8 yaza bilərəm. Ən kiçini düzmək istəsədim, amma burada bir şərt var. Müxtəlif sözü görən varmı şərtdə? Yəni mənə deyirmi rəqəmləri müxtəlif olsun. Belə bir şərt yoxdur ki, yoxdur. Rəqəmlərin müxtəlif şərti yoxdusa, mən 9-dan 2 yerdə istifadə edə bilərəm. 0-dan 2 yerdə istifadə edə bilərəm. Rəqəmlərin müxtəlif şərti yoxdur. Ona görə ən böyüyünü yazanda heç bu rahat sual yimiş. Heç bunu kiçiyi yazmağa bile ehtiyac yoxdur. Rəqəmləri cəmi 18 olan ən böyüyünü tapanda 9 9 0 0 qutardı getdi. 9900. Yüzlük mərtəbəsindəki rəqəm 9-dur. Bunun da mərtəbə qiyməti 9-un mərtəbə qiymətini tapanda 9-u saxla. Ancaq va bunun mərtəbə qiymətindən soruşur. Mərtəbə qiymətləri cəmi vermir. Deyir 9 rəqəmli mərtəbə qiymətlərinin sadəcə deyir ki, bax bu 9-un yüzlük mərtəbəsinin mərtəbə qiymətini tap. O zaman nəyə bərabər olacaq? 900-ə bərabər olmuş olacaq. Desəydik ki, yüzlük mərtəbəsindəki vahidlərin sayı tap, onda cavab 9 olardı. Amma 9-un mərtəbə qiymətini soruşur. Həmin orda dayanan qiymət 900-ə bərabər. Ona görə cavabımız nə olur? E variantına bərabər olmuş olur. Belə əziz izləyicilərimiz, bu günlük bu qədər. Əgər bu dərslərimiz sizə faydalıdsa, videoları bəyənin, kanalımıza abunə olun və paylaşmağı unutmayın. Nəticəniz aşağı olanda məyus olmursunuz. Tam yüksək ruhla nəyi bilib, nəyi bilmədiyinizi bir dəftərə qeyd eləyin və bilmədikləriniz üzərində çalışın. Yəni ən azı 5 dəfə belə yazmısınızsa, miq hazırlayırsınızsa, bu bizim üçün o deməkdir ki, növbətcə 6, növbətcə 7, 8, 9 belə belə artıracaq. Hər sınaq yavaş-yavaş, balabala artıracaq ki, inşallah gedib yüksək nəticəmizi əldə eləmiş olar. Əsas Telegram kanalımıza qoşulmaq istəsə 055 527 2599 nömrəsinə yazırsınız və Telegramda hər gün sizlər üçün imtahana qədər artıq həftənin 5 günü daha doğrusu sınaqlarımız olacaq izahlarla birlikdə. O sınaqları işləyərək siz də uğurlarınızı daha da artıra bilərsiniz. Videomuzu bəyənin, kanalımıza abunə olub videoları bəyənməyi, paylaşmağı unutmayın. Rəylərdə hansı mövzuda çətinliyiniz oldu və neçə düz, neçə səhviniz olduğu qeyd etməyi unutmayın. Sağ olun, növbəti dərslərdə görüşərik.